Beləliklə, biz Excel kursu üzrə növbəti dərsimizə başlayırıq. Bu dərsimizdə biz istifadəçi siyahılarının yaradılması və xanaların məzmununu redaktə edən zaman bir sıra məqamları öyrənəcəyik. Sənədlə iş zamanı rahatçılığın təmin edilməsi baxımından biz öz avtodoldurulma siyahısını da yarada bilərik. Bunun üçün hər hansı bir sətri və yaxud da sütunu seçirik. Tutaq ki, mən ilk sütunda müəyyən bir sahəni seçirəm və bundan sonra ofis düyməsini sıxıram və buradan parametri Excel əmrini seçirəm. Və gördüyünüz kimi parametri Excel pəncərəsinin açılır və burada asnavnıy bölməsi artıq seçilmiş vəziyyətdə açılır və bu asnavnıy bölməsindən izminit spisk düyməsini sıxırıq və spisk pəncərəsi açılır. Gördüyünüz kimi import spiska izyichik sahəsində mən seçdiyim sahənin koordinatları, yəni ünvanı göstərilir. B2-dən B7 sətrinə qədər olan sahə qeyd olunur. Bundan sonra isə import düyməsini sıxıram. Və gördüyünüz kimi import düyməsini sıxdıqdan sonra spisk sahəsindəki həmin bu son, yəni seçilmiş sahə əlavə edildi. Element spisk sahəsində isə həmin o siyahının elementləri əks olundu. Əlbəttə, burada bu avtodoldurulma siyahısını pozmaq üçün sadəcə olaraq udalit düyməsini sıxmaq kifayətdir. Yəni, buradan spiski sahəsindən istədiyimiz siyahını seçirik və daha sonra sadəcə olaraq udalit düyməsini sıxırıq. Avtodoldurulma kimi yadda saxlamaq üçün həmin bu sahəni, istədiyimiz sahəni seçirik və OK düyməsini sıxırıq. Bundan sonra yenidən parametri Excel pəncərəsi açılır və burada yenidən OK düyməsini sıxırıq. Və tutaq ki, başqa bir sütunda həmin bu sözü, yəni ilkin olaraq yazmaq istədiyimiz sözü, şəkər tozu sözüdür. Və avtodoldurulmada olduğu kimi həmin bu xananı qeyd edirik və onun xananın aşağı sağ küncündəki nöqtənin üzərinə gətirdikdə gördüyünüz kimi kursorun işarəsi dəyişir və istədiyimiz yerə qədər onu sürüşdürürük. Və sürüşdürmə zamanı gördüyünüz kimi həmin bu seçilmiş sahədə avtodoldurulma kimi yadda saxlanılan sahə qeyd olunur. Və avtodoldurulmada olduğu kimi sahə doldurulduqdan sonra aşağıda parametri avtozamena düyməsi yaranır və onun sağındakı ox düyməsini sıxdıqda biz açılan menüdən bizə lazım olan variantları seçmiş ola bilərik. Xanaların məzmununu dəyişmək üçün sadəcə olaraq xananı qeyd edirik və yeni məzmunu daxil etmək kifayətdir. Bu zaman diqqət yetirdinizsə, biz yeni məzmun daxil etdikdə köhnə məzmun avtomatik olaraq pozulur. Yəni, bu belə də olmalıdır. Çünki biz xananın üzərində mouse-un sol düyməsini qeyd etdikdə sadəcə olaraq bir dəfə klik edirik. Biz əgər həmin xana üzərində mouse-un kursorunu iki dəfə klik etsək, orada gördüyünüz kimi kursor işarəsi yanıb sönəcəkdir. Və bundan sonra hər hansı bir yeni simvol daxil etsək, o əvvəlki verilənin ardınca daxil ediləcəkdir. Yəni, bu Excel-in özəlliklərindən biridir. Yəni, əgər biz hər hansı bir xanada veriləni dəyişiriksə və yaxud da redaktə işə aparırıqsa, onun üzərinə mouse sol düyməsini bir dəfə klik etsək, o zaman köhnə verilən pozulur. Lakin onun üzərində iki dəfə klik etsək, həmin verilənin ardınca və yaxud da ki, kursoru istədiyimiz yerə yerləşdirərək müxtəlif verilənləri daxil edə bilərik və bu zaman köhnə verilən pozulmayacaqdır. Biz həmçinin veriləni formul sətrindən də daxil edə bilərik. Bu zaman formul sətrinə daxil edilərkən, yəni köhnə məzmun pozulmur. Əgər formul sətrinə biz köhnə məzmunu pozmaq istəyiriksə, kursordan sağdakı məzmunu pozmaq üçün delete düyməsini, soldakı məzmunu pozmaq üçün isə backspace düyməsini sıxırıq. Bu həmçinin xana üzərində də elədir. Yenə də qeyd edirəm ki, əgər xananı bir dəfə qeyd etsək, delete düyməsini sıxsaq, onda verilən bütün məzmun pozulur və onu iki dəfə mouse-un sol düyməsini sıxsaq və onu qeyd etsək, yenidən həmin vəziyyətdir. Delete düyməsi kursordan sağdakı bir simvolu pozur, backspace düyməsi isə kursordan soldakı bir simvolu pozacaqdır. Və burada bir məqama da toxunum. Yəni, keçən dərsimizdə biz bu mövzuya bir neçə dəfə toxunmuşuq. Lakin mən yenidən bunu təkrar edeyim. Çünki bu çox vacib amildir və çox zaman istifadəçilər verilənləri daxil etdikdə onların verilənlərin düzgün əks olunmur, yəni dəyişiklik baş verir və onlar çox zaman bu problemi həll etməkdə çətinlik çəkirlər. Bu problemin kökünü həmin xananın formatından asılıdır. Bunu bir misalda göstərim. Yeni listə keçək. Tutaq ki, mən burada hər hansı bir rəqəmli bir verilən qeyd edim. Tutaq hər hansı bir tarix yazaq. 20 yanvar 1990-cı il qeyd edək. Və gördüyünüz kimi avtomatik olaraq bu formatını tarix kimi qəbul elədi. Və bu həmin xananı
pos sağ və onun yerində tutaq ki, istənilən bir verilən daxil eləyək, rəqəmli verilən olsun, 155 rəqəmi daxil etsək və enter düyməsini sıxdıqda gördüyünüz kimi avtomatik olaraq həmin xanada yenidən verilən tarix kimi əks olundu. Yəni, mən 155 rəqəmini yığsam da o 3 iyun 2000-ci il kimi qeyd olundu. Yəni, bu ona görə baş verir ki, xananın əvvəlki məzmunu tarix idi və bu xana tarix formatını qəbul edib. Bu hallarda daxil etdiyimiz xananın formatını dəyişməliyik. Xanadakı verilənlərin redaktəsini, yəni xananın qeyd edilməsinin başqa bir üsulu da vardır. Bunun üçün sadəcə olaraq həmin xananı qeyd edirsiniz və F2 düyməsini sıxırsınız. Gördüyünüz kimi həmin xanada artıq kursor yanıb sönəcəkdir və siz istədiyiniz yerə hərəkət edib, istədiyiniz simvolu pozub və yaxud da ki, müəyyən bir simvol əlavə eləyə bilərsiniz. Bu, redaktə sahəsində hər hansı bir fragmentin, yəni verilənlərin hər hansı bir fragmentinin pozulmasının sadə yolu sadəcə olaraq həmin bu xanada kursoru qeyd edirsiniz və mouse-un sol düyməsi vasitəsilə verilənlər daxilindəki fragmenti seçib, delete düyməsi vasitəsilə poza bilərsiniz və yaxud da ki, sadəcə olaraq həmin bu seçilmiş verilənin fragmentini daha doğrusu başqa bir verilənlə əvəz edə bilərsiniz. Bunu həmçinin siz klaviatura vasitəsilə də eləyə bilərsiniz. Bunun üçün həmin bu xananı qeyd edirsiniz və F2 düyməsini sıxdıqda gördüyünüz kimi kursor həmin xananın içərisində hərəkətə gətiriləcəkdir və Shift düyməsini sıxaraq istədiyiniz fragmentə qədər oxlar vasitəsilə hərəkət edib fragmenti seçə bilərsiniz və bundan sonra yenidən həmin seçilmiş fragment üzrə poza və yaxud da ki, müəyyən digər verilən və yaxud da redaktə işə apara bilərsiniz. Excel-in imkanlarından biri də xanalardakı mətnin orfoqrafiyasını yoxlamaq imkanıdır. Yəni, bu, qramatik və stil kimi yoxlamalar həyata keçirmir. Sadəcə olaraq, orfoqrafiyanı bütün listə və ya listin müəyyən hissələrində, məsələn, seçilmiş sətirdə və ya seçilmiş sütunda yoxlamaq olar. Tutaq ki, biz B sütunundakı verilənləri, orfoqrafiyasını yoxlamaq istəyirik. Bunun üçün həmin bu sütunu qeyd edirik və Recenzirovinin menüsündəki orfoqrafiya düyməsinin üzərinə sıxırıq və gördüyünüz kimi orfoqrafiya pəncərəsi açılır. Bu pəncərə ona görə açılır ki, həmin bu seçilmiş sahədə orfoqrafik yoxlama zamanı səhvlər aşkar olunmuşdur. Və Net Slavariya sahəsində gördüyünüz kimi malın sözü səhv kimi bizə təqdim olunur. Orfoqrafiya pəncərəsində bu dilin, orfoqrafik dilin ingilis dilində aparıldığını gördüyünüz kimi həmin dildə qeyd olunur və Net Slavariya sahəsində malın sözü və ingilis dilində malın sözü ümumiyyətlə ı hərfi yoxdur və bu onu səhv kimi təqdim edir. Aşağı sahədə isə həmin bu səhvin mövcud ola biləcək variantlarını bizə təqdim edir. Yəni, ola bilsin biz bu sözlərdən, yəni aşağı sahədə, variant sahəsində qeyd olunan sözlərdən hər hansınısa əlavə etmək istəyirdiksə, sadəcə olaraq mexaniki səhv baxımından biz bu cür daxil etmişik və buradan bizə həmin bu variantları təqdim edir. Bizə lazım olan, yəni düzgün variantı seçirik və bundan sonra zəmini düyməsini sıxırıq. Zəmini düyməsini sıxdıqda sadəcə olaraq həmin bu, gördüyünüz kimi ilk sətirdəki ilk söz, malın sözü Milan sözü ilə əvəz olunacaqdır. Zəmini tipsi düyməsini sıxdıqda isə bu sahədə, yəni bu sütunda əgər bir neçə dəfə həmin bu malın sözü təkrarlanarsa, zəmini tipsi düyməsini sıxsaq, o zaman həmin bu malın sözləri Milan sözləri ilə əvəz olunacaqdır. Həmçinin gördüyünüz kimi zəmini düyməsini sıxdıqda daha sonraki orfoqrafik cəhətdən səhv olan söz bizə aşkar olur. Yəni adı sözü. Adı sözü ingilis dilində yoxdur belə bir söz və o da bunu orfoqrafik səhv kimi bizə çıxardacaqdır və altındakı mövcud variantları bizə verəcəkdir. Əlbəttə bu zaman biz əgər bu səhvin düzəldilməməsini istəyiriksə, yəni olduğu kimi qalmasını istəyiriksə, o zaman proposit düyməsini və seçilmiş sahədə, yəni bir hal-hazırda biz B sütunu seçmişik, yenidən bu sözlər çıxarsa və onların yenidən əvəz olunmamasını istəyiriksə, ümumilikdə hamısına aid olunmasını istəyiriksə, proposit düyməsini sıxırıq. Və gördüyünüz kimi ilk sütundakı, ilk xanadakı hər iki sözü dəyişdikdən sonra avtomatik olaraq onlarda həmin bu dəyişilmə həyata keçirir. Malın sözü, gördüyünüz kimi Milan sözü ilə əvəzləndi, yəni onun orfoqrafik düzəlişi verildi. Adı sözünün isə olduğu kimi, yəni orfoqrafik düzəlişin verilməməsini qeyd etmişdi və gördüyünüz kimi olduğu kimi də qaldı. Yəni, ingilis dilində həmin söz olmasa belə orfoqrafik düzəliş baş vermədi. Və növbəti xanadakı ilk söz şəkər sözüdür, gördüyünüz kimi. Şəkər sözü də ingilis dilində belə bir söz yoxdur və gördüyünüz kimi altda onun variantları da təqdim olunmuyor.
Bu zaman biz ne eləyə bilərik? Əgər bu sözü doğrudan da səhv yazmışıqsa, o zaman həmin bu sahəni qeyd edərək özümüz dəyişə bilərik. Tutaq ki, biz bu şəkər sözünü şərbət sözü ilə əvəz eləyək və zamini düyməsini sıxaq. Və gördüyünüz kimi burada xəbərdarlıq pəncərəsi açılır ki, şərbət sözü ümumiyyətlə lüğətdə tapılmamışdır. Və bu sözü dəyişək ya dəyişməyək. Dəyişmək istəmirsinizsə net sözünü, dəyişmək istəyirsinizsə da sözünü sıxırsınız. Və növbəti söz tozu sözüdür və onu da hər hansı bir sözlə əvəz eləyək. Tutaq tur sözü ilə əvəz eləyək və zamini düyməsini sıxaq. Və gördüyünüz kimi növbəti xanaya keçən kimi həmin bu dəyişiklik baş verdi. Şərbət sözü, şəkər sözü şərbət sözü ilə əvəz olundu. Və elə bir hal da ola bilər ki, tutaq ki, sənəddəki söz düzgün yazılıb, lakin o lüğətdə əks olunmuyor. Gördüyünüz kimi bu yağı sözünü götürək. Yəni, variantlar yoxdur. Lakin, qəbul eləyək ki, ingilis dilində belə bir söz var və bu düzgündür. Lakin, sadəcə olaraq lüğətdə yoxdur. Və bunu lüğətə əlavə etmək üçün Dabavic slavar düyməsini sıxmaq kifayətdir. Və həmin söz növbəti orfoqrafik yoxlama zamanı yağı sözü artıq yəni orfoqrafik səhv kimi bizə təqdim olunmayacaqdır. Çünki o artıq lüğətdə vardır. Lüğətin həmçinin dili də mövcuddur. Bu aşağıdakı sahədə biz bizə lazım olan dilləri də seçə bilərik. Gördüyünüz kimi mövcud variantlar hal-hazırda Excel-də bunlardır. Rus dili, Ukrayna dili, Alman dili, həmçinin ingilis dilindən istifadə edə bilərik. Gördüyünüz kimi bu da Excel-in çox vacib funksiyalarından biridir. Yəni bu da sizin Excel sənədi ilə iş zamanı faydası toxuna bilər. Beləliklə, bugünkü dərsimizi burada yekunlaşdıraq. Bu dərsimizdə biz istifadəçi siyahlarının yaradılması, xanaların məzmununu redaktə etdiyimiz zaman bəzi məqamları öyrəndik. Həmçinin sənəddəki sətir və sütunların, ümumiyyətlə listdəki bütün verilənlərin orfoqrafik yoxlanmasını həyata keçirməyi öyrəndik. Sağ olun, gələn dərslərədək.